Adətən rəqs kollektivləri üzvlərinin gənclərdən ibarət olmasına alışmışıq. Rəfti xalq rəqs ansamblı isə yaşlı nəslin nümayəndələrindən ibarətdir. Bu da təsadüfi deyil. Axı, lirik uzun ömürlülər diyarıdır. Bir vaxtlar Zuvan kimi tanınan bu diyar 1938-ci ildən lirik adlanır. Dağların zirvəsində qərarlaşan rayon zümrüt meşələri, nadir təbiəti, zəngin flora və faunası ilə məşhurdur. Bir də saf, təmiz ürəkli, şən insanları lirikin tükənməz sərvəti hesab olunur. Bu yerləri gəzib gördükcə fikirləşirsən, ana torpağın odlu alovlu hirsindən, püskürməsindən yaranan dağların görəsən neçə yaşı var. Cavabını da özün verməli olursan. Onların yaşını, tarixini doğru düzgün heç kəs bilmir.